Mən Amerikaya köçdüm onun yanına. Belə 10 ildə bax. Türklər çox əsəbləşirdilər ruslara ki, bunlar niyə bütün günü kitabdan danışırlar? Siz həyatdan danışın. Türkiyədə bu dəqiqə daha çətindir vəziyyət. Azərbaycan hər şeyi Rusiyadan elə bil copy-paste eləyir. Dəyişiklik varmı yəni bu mənada ölkədə? İnanmıram. Amerikada ağ dərili kişi olsan, sənin heç bir haqların pozulmur demək olar. O ata kimi çox yaxşı atadır. Məncə biz bir yerdə olmamalıydıq. Valideynlik çox gözəl bir hissdir. Ümumiyyətlə fikirləşmirəm ki, nə vaxtsa ailə quracam. Rəqs sizin üçün sanki bir meditasiya növüdür də bu mənada. Bəli, bəli. Eviniz bir görüş məkanına çevrilib Azərbaycanda. Mənim üçün çox vacibdir ki, mənim uşaqlarım başqa azərbaycanlı uşaqlarla əlaqədə olsunlar. Amerikaya sizi bağlayan nədir? Ən böyük əlaqəm Amerika ilə mənim uşaqlarımdır mənim üçün. Qadın mənə belə baxır, elə bil zooparkda bir meymun görüb, o meymun da danışır da. Sənin orada nə işin var? Verilişində xoş gördük. Bugün biz Amerikada yaşayan Tamara Qriqoryeva ilə söhbət edirik. Salam Tamara. Salam, Vüsal Bey. Xoş gördük verilişimizdə. Tamara, siz bizə yazdığınız, belə deyək, mənə özünüz haqqınızda yazdığınız qısa məlumatda sonda belə bir cümlə var. Deyirsiniz ki, Amerikada sadə, bəlkə də maraqsız həyat keçirirəm. Bir razılaşaq ki, bir çoxları üçün, belə deyək, ABŞ bəlkə də maraqlı həyatın, belə deyək də, başlanğıcı ola bilər. Siz niyə belə düşünürsünüz? Yəni, niyə sizə elə gəlir ki, siz maraqsız həyat keçirirsiniz Amerikada? Mənə elə gəlmir ki, maraqsız. Yəni, mənim Aha. üçün maraqlıdır. Mənə elə gəlir ki, başqaları üçün bəlkə maraqsız ola bilər. Aha. Daha çox keyword sadə. Mən sadə həyat tərzi xoşlayıram. Nəyə görə? Mən Bakıda anada olanda çox bir yoxsul bir ailədə böyümüşəm. Və ən böyük prinsipim odur ki, cibimdə 5 dollar olsa ya da 5000 dollar olsa həmişə eyni cür özümü hiss eləyəcəm. Mənim xoşbəxtliyimə heç bir təsir olmayacaq. Və ona görə sadə həyat tərzi keçirməyi sevirəm. Bəs Amerikaya köçmək qərarını necə verdiniz? Yəni bu sadə, belə deyək də, həyat axtarışında gəldiniz Amerikaya, yoxsa başqa səbəblər var idi? Yox, yox, heç sadə olmadı əslində. Universiteti bitirdikdən sonra Bakı Dövlətdə oxumuşam jurnalistikanı. Mən Finlandiyaya köçdüm, orada işləyirdim. O vaxt mənim sevgilim Amerikada işləyirdi. O da Azərbaycandan idi, jurnalist idi. Biz bir ara elə bil, o gəlib məni görürdü, mən gəlib onu gördüm. Amma çox çətindir iki ölkələr arası. Axırda qərar verdik ki, bir yerdə yaşayaq. Finlandiyada daha çətin olacaqdı. Çünki Finlandiyada ya İsveç, ya Fin dilini bilməlisən, immiqrasiya daha çətindir və s. Qərara gəldik ki, Amerikaya köçəyəm. Mən Amerikaya köçdüm onun yanına. Belə, 10 ildə bax. Aydındır. Tamara, siz Rusiya, Türkiyə və Azərbaycanda insan haqlarının vəziyyətinə dair layihələrdə işləyirsiniz. Bax, əgər ümumiləşdirsək və müqayisə eləməyə cəhd göstərsək, bu ölkələr arasında insan haqları ilə bağlı oxşar və fərqli cəhətlər hansılardır? Azərbaycan məncə Türkiyə və Rusiya arasında körpü kimidir. Çünki hər bir ölkənin elə bil oxşar cəhətləri mən görürəm Azərbaycanda. Rusiya ilə Türkiyəyə baxsa əgər, bu yaxınlarda bir dənə tədbirə getmişdim. Orada həm Türkiyədən, həm Rusiyadan hüquqşünaslar və jurnalistlər var idi. Çox maraqlı bir fərq gördüm. Rus jurnalistləri və hüquqşünasları nədənsə danışanda çox teoretik danışırlar. Yəni, məsəl üçün, inqilabdan danışırlarsa, başlayırlar Fransız inqilabından danışmağa və s. Türklər isə əksinə çox praktik və öz tarixindən misallar çəkirlər. Və türklər çox əsəbləşirdilər ruslara ki, bunlar niyə bütün günü kitabdan danışırlar? Siz həyatdan danışın, hansı təcrübələriniz var? O baxımından çox fərqlidir. Azərbaycanda hər ikisi var. Bəlkə də bu təhsil sisteminin fərqliliyi ilə bağlı olmasın? Bəli, sanki bəli, ruslar daha çox intellektual belə deyək də, yanaşma sərgiləmək istəyirlər. Ola bilər, ola bilər. Azərbaycanda bu sivil cəmiyyəti çox balacadır.
Ona görə məncə də biraz çətindir. Çünki biz yəni bu crackdown-a baxsaq Azərbaycanda, Rusiyada, Türkiyədə, bəlkə də Türkiyədə bu dəqiqə daha çətindir vəziyyət. Amma Türkiyə çox böyükdür. Yəni o bütün jurnalistləri hələ ki basasın həbsə, it's not that easy. Yəni çox olacaq. Azərbaycanda o devri çox balacadır. Asandır tutmaq, nə bilim, incitmək onları çox asandır hökumətə. Çünki hökumətin resursları çoxdur. Sivil cəmiyyətin resursları da azdır. Bir də bizim sivil cəmiyyət əfsuslar olsun ki, yəni təzə-təzə yaradılırdı. Sonra da vəziyyət çox pis oldu. Yəni hökumət çox sərt davrandı. Və bu dəqiqə yəni heç bir şey mümkün deyil Azərbaycanda. Bir də ki, Azərbaycan çox bütün postsovet ölkələri kimi hər şey Rusiyadan elə bil copy-paste eləyir. Yəni, hamısını təkrarlayır. Məsəl üçün, Rusiyada bu xarici maliyyələşdirmə ilə bağlı qanun var idi. Eyni şey bizdə də var indi. Necə həbs eləyirlər, məsəl üçün, yəni, jurnalistləri, hüquqşünasları tutmaq istəyəndə xuliqanlıqla və s. bu narkotika və bu cür çox mənasız işlərə görə tutulur, yəni hansılarını ki, heç etməyiblər. Eyni şey Rusiyada, yəni bunların hamısını Rusiyadan götürüblər. Və siz əgər baxsanız, eyni şeyi məsəl üçün Qazaxıstanda görmək olur, Qırğızıstanda da görmək olur, Tacikistanda da görmək olur. Belə. Türkiyədə biraz daha fərqlidir, həm də onlarda Türkiyə cəmiyyəti çox belə class society. Yəni, məsəl üçün, kürdlərin məsələsi həmişə var idi. İndi, bəlkə indi daha çox görürük, o daha da belə aggravated olunur. Sonra bu darbedən sonra tamam fərqli oldu, amma Türkiyə tamam... Darbə, yəni çevriliş cəhdi demək istəyir. Çevriliş, bəli. Aydındır. Tamara, demək, Azərbaycan hökuməti elə insan haqlarının vəziyyətinə görə tənqidlərə məruz qalır bir sıra beynəlxalq təşkilatlar tərəfindən. Hökumət inkar eləyir bu vəziyyəti. Belə deyək, son vaxtlar həm də Azərbaycanda bir sıra siyasi məhbus hesab olunan insanlar azadlığa çıxdı və islahatlar mövzusu müzakirə edilir cəmiyyətdə, sosial mediada. Sizcə dəyişiklik varmı yəni bu mənada ölkədə? İnanmıram. 2016-da da bir sıra siyasi məhbusu buraxdılar. Ondan sonra yenə həbsxana qapıları açıldı, yenə insanları həbs etdilər. İnanmıram. Dəyişiklik olmalıdırsa, onda hökumət çıxmalıdır, çıxıb getməlidir. Neçə il bu hökumət qalacaq? Ola bilər bu sual birbaşa sizin işinizlə bağlı olmasın. Siz daha çox Azərbaycan, Türkiyə, Rusiya və Orta Asiya ilə bağlı belə deyək, işləyirsiniz. Ancaq Amerikada yaşayırsınız, bir müşahidə edirsiniz yəqin ki. Amerikada insan haqları daha çox hansı vəziyyətlərdə pozulur? Amerikada hər şey ondan asıldı ki, sən kimsən? Ağ dərili kişi olsan, sənin heç bir haqların pozulmur demək olar. Qara dərili kişi olsan, haqların pozulur. Latin Amerikalı kişi olsan, haqların pozulur. Və bunun təbii ki, tarixi səbəbləri var. Və mən heç vaxt Amerikaya belə, necə ki, Azərbaycanda bəziləri fikirləşirlər ki, Amerikada insan haqları ilə vəziyyət belə superdir və həmişə əlaydır. Mən heç vaxt elə fikirləşməmişəm. Amerikada baxır kimlər üçün. Yəni, irqi ayrı seçkilik mövzusu hələ də aktualdır da bu ölkədə. Nəinki hələ də aktualdır, məncə 10 il qabaq, ya 11 il qabaq artıq. Obama seçiləndə təbii ki, hamı çox belə pozitiv özlərini hiss eləyirdi ki, artıq irq məsələsi də bizim üçün bir məsələ deyil. Amma əslində, əksinə, biz gördük ki, 8 il Barack Obama qaldı, çıxdı və ondan sonra bütün o, yəni nəyə görə Trump seçildi? Bütün o irqçilər hamısını ona səs verdi. Təbii ki, o bir tərəfdən Hillary Clinton da güclü bir namizəd deyildi, onun aydındır. Amma yenə də ilk kişilər olmasaydı bu ölkədə Trump seçilməyəcəkdi. Mən həm də öyrəndim ki,
belə deyək, indi gəlin sizin şəxsi həyatınızla bağlı müzakirə edək icazənizlə. Mən həm də öyrəndim ki, siz həyat yoldaşınızdan ayrılandan sonra iki övladınıza baxmalı olursunuz. Hətta onlardan birinin autizmi var da, autizmli. Bəli, bəli. Səhv etmirəmsə, siz belə deyək də, övladlarınıza siz baxırsınız, yoxsa belə deyək də? İkimiz, o ata kimi çox yaxşı atadır, baxır. Aydındır. Ümumiyyətlə, bu tək ana, tək valideyn mövzusu, belə deyək də, aktualdır, yəqin ki, razılaşarsınız mənimlə. Ədəbiyyatda da hətta, məsələn, bir son illərdə bu mövzu haqqında yazılır. Məsəl üçün, psixoloq Teresa Whitehurst özünün kitabında yazırdı ki, Tanrı tək anaları sevir. Yəni, sanki tək valideyn olmaq, tək ana olmaq bir seçim kimi, həyat tərzi kimi təqdim olunur da. Yəni, bunu bir həyat tərzi kimi təqdim etməyə çalışırlar. Sizin üçün bu tək valideyn olmaq, bu emosional bir yükdür, yoxsa bu cür daha rahatdır həyat əslində? Haradasa bir il qabaq bir xanım yaxınlaşdı mənə işdə. Dedi ki, mən tək valideynəm, tək anayam, sən də tək anasan, gəl dost olaq. Sözün düzü xoşum gəlmədi. Ona dedim ki, mən özümü, yəni mənim identitim deyil tək ana. Mən yoldaşımdan sırf ona görə ayrıldım ki, məncə biz bir yerdə olmamalıydıq. Və istəmirəm, onun həyatını pozum, o da mənim həyatımı pozsun. Onun da xoşbəxtliyini, özüm də xoşbəxtliyini istəyirəm. Təbii ki, ortada iki uşaq var və bizim ortaq məqsədimiz onların xoşbəxtliyidir. Və o da hər şeydir onlar üçün, mən də. Başqa, nə bilim, mən öz azadlığımı çox sevirəm. Bəlkə o baxımından tək valideyn olmaq çox yaxşıdır. Ümumiyyətlə, tək yaşamaq. Bundan sonra mən ümumiyyətlə fikirləşmirəm ki, nə vaxtsa ailə quracağım, çünki tək yaşamaq, azad yaşamaq çox gözəl bir hissdir. Bəlkə də Azərbaycanda olsaydım və mənim bir sıra rəfiqələrim var ki, Azərbaycanda yaşayırlar və uşaq tək böyüdürlər. Onlara münasibət çox fərqlidir. ABŞ-da mənim üçün heç bir fərq yoxdur. Heç vaxt heç kəsin gözünə soxmuram ki, mən tək anayam, mənə gələ münasibət başqa cür olmalıdır ya nəsə belə bir şey yox. Amma azadlıq çox gözəl bir hissdir. Nə istəyirsən, eləyirsən, kiminlə istəyirsən, olursan. Kiminlə dost olmaq istəyirsən, olursan, istəmirsən, olursan, hara istəyirsən, gedirsən, bu çox vacibdir. Valideynliyə gəldikdə, bəli, oğlunuzun autizmi var və o autizm diaqnozu alanda 2 yaşı var idi. O vaxtı çox çətin idi. Çünki o vaxtı həkimlər dedilər ki, o ömrü boyu sırf bu special education-a gedəcək, yəni bu xüsusi təhsil, bəli. Bəli, yəni heç vaxt o biri uşaqlarla eyni sinifdə otura bilməyəcək və s. Bu çox böyük bir şok kimi idi. Hətta biz bir dəfə bir rəfiqəmlə danışırdıq, deyirdi ki, sənin üzünə baxanda elə görsənirdin ki, elə bir sənə bir yük maşını vurdu. Amma terapiya var, yəni bir sıra həkimlərə getdik və s. Və sonra gördük ki, nəinki o çox normal, çox, yəni bütün o biri uşaqların sinifə gedə bilər. Hətta o daha çox ağıllı oğlandı. Məsəl üçün, onun 9 yaşı var, amma o programist kimi, yəni istənilən insandan çox bilir o sahədə və bir sıra başqa sahələrdə, yəni elm və s. çox maraqlanır. Ona görə hələ də çətindir biraz, çünki onun bu sosial, emosional bir sıra problemləri var. Və təbii ki, mən çox istərdim ki, o problemləri olmasın. O baxımından biraz çətin olur, emosional baxımından. Mənim üçün də, onun üçün də, atası üçün də. Başqa, məncə, valideynlik çox gözəl bir hissdir. Tək valideynlik və ya partnyorla bir yerdə onun heç bir fərq yoxdur. Siz tək valideynliyin verdiyi həm azadlıq hissindən danışdınız. Yəni, bu psixoloji, belə deyək də, azadlıq hissini bir kənara qoysaq, reallıqda nə qədər mümkündür? Həm, belə deyək də, övladına vaxt ayırasan, həm də öz əyləncənə və ya boş vaxtına sərf eləyə biləsən. Bu alınırmı sizdə? Alınır. Çünki övladların atası, yəni keçmiş yoldaşım kömək eləyir, baxır uşaqlara, götürür uşaqları, yəni biz bölüşdürürük. Ona görə o götürəndə mən azad oluram, hara istəyirəm, gedirəm, idmanla məşğul oluram, dostlarımla görüşürəm, səfərlərə gedirəm.
O da uşaqları mənə verəndə o öz işləri ilə məşğuldur. Yəni azadlıq mümkündür. Məncə burada ABŞ-da daha asandır o məsələ, nəinki Azərbaycanda. Çünki burada sistem daha asan qurulub. Yəni məktəbdən sonra bir sıra dərslərə apara bilərsən uşaqları ki, orada qalsınlar. Və ümumiyyətlə tək valideynlər üçün daha asandır burada. Stigma da yoxdur. Çox gözəl bir şeydir. Yəni, məsəl üçün, mən uşaqlarımı qoyub, hansısa bir dərsdə qoyub, özüm bir dərsə gedəndə özümü pis hiss eləmirəm ki, mən ana kimi düz eləmirəm və hər nəsə belə fikirlər. Amma Azərbaycanda fikirləşirəm ki, o daha çətin olacaqdı. Yeri gəlmişkən, asudə vaxtlarınızı necə keçirməyi xoşlayırsınız? Bir sıra hobilər, yəni idmanla məşğulam, akrobatika ilə məşğulam. Sonra Latin Amerikan dərs rəqsləri ilə məşğulam, üzgüçülü ilə məşğulam, dostlarımla görüşürəm, rəqs etməyi xoşlayıram, çox sevindirir məni. Latin Amerikan rəqslərin bir xüsusiyyəti var ki, hətta sən çox belə depressiv bir halda olsan, o musiqilərə qulaqsanda ayaqların özləri ilə bir rəqs eləmək istəyir və sən deyirsən ki, əybi yox, o fikirləri sonra fikirləşərəm, gəlin deyir, rəqs eləyim birinci. Rəqs etdikcə o fikirlər başından çıxır və heç qayıtmır. Yəni, rəqs sizin üçün sanki bir meditasiya növüdür də bu mənada. Bəli, bəli. Maraqlıdır. Dostlarınızdan danışdınız. Yəqin ki, Azərbaycanlı dostlarınız da var Amerikada. Elə yazmışdınız əslində bu barədə mənə də ki, eviniz bir görüş məkanına çevrilib Azərbaycanda. Bəli, elə. Nə edirsiniz? Görüşüb nəyi müzakirə edirsiniz? Vaxtınızı necə keçirdirsiniz? Bir sıra Azərbaycanlı dostlarım var. Onlar sanki mənim ailə üzvlərim kimidir. Çox yaxındılar mənə. Bir neçəsinin uşaqları var və mənim üçün çox vacibdir ki, mənim uşaqlarım başqa Azərbaycanlı uşaqlarına əlaqət olsunlar. Çünki öz community-lərini, yəni öz mədəniyyətini bilsinlər, o vacibdir. Yığışanda hər şeydən danışırıq. Məsəl üçün, indi bu Game of Thrones gedir, bir sıra Azərbaycanlı dostlarım ona baxır. Ondan danışırlar. Təşkil ki, mən baxmıram ona görə də onunla bağlı sual verə bilməyəcəm sizə. Ancaq maraqlıdır. Baxmıram, ona görə yaxşı ki, sual verirsiniz. Başqa, təbii ki, ölkədəki vəziyyətdən, insan haqlarından, siyasətdən, yəni ölkədəki Azərbaycanı deyirəm, həm də Amerikadakı vəziyyətdən, işlərimizdən bir-birimizə mümkün qədər kömək eləməyə çalışırıq. Çünki yenə də hamımızın burada ailələri yoxdur, təki və ona görə bir-birimizə ailə kimiyik. Yəni, əməlli başlı icma yaratmışsınız da orada, belə deyək. Balaca bir icma. Belə deməzdim, belə diaspora boyda, amma balaca bir icmamız var. Maraqlıdır. Amerikadakı vəziyyətdən dediniz, elə söz düşmüşkən, Amerikaya sizi bağlayan nədir işinizdən savayı? Daha çox nə bağlayır sizi ora? Belə bir element var mı heç? Var. Həm yoxdur, həm də var. Haradasa bir il öncə mən bir neçə ay fikirləşdim ki, bəlkə mən Azərbaycana qaydım. Mümkün təbii ki. Yəni, belə bir fikrim var idi ki, bəlkə uşaqlar universitetə getdikdən sonra mən qayıda bilərəm. Və sonra fikirləşməyə başladım ki, məni Amerikaya nə bağlayır? Birincisi, mənim uşaqlarım burada anadan olublar. Onlar sırf Amerikalı uşaqlardır. Təbii ki, Azərbaycandan xəbərləri var, oxuyurlar, maraqlanırlar və s. Amma ki, onlar Amerika uşaqlarıdır və ən böyük əlaqəm Amerika ilə mənim uşaqlarımdır mənim üçün. Başqa, mən 10 ildir burada yaşayıram, yəni 20-22 yaşımdan buradayam. Demək olar ki, bütün bu asoznanaya jizm, heç bilməyəcək demək olar. Hamısı burada keçib və təbii ki, mənim üçün ümumiyyətlə bu identity, yəni mən kiməm, onun başında çox çətindir. Həm rusam etnik baxımından, həm Azərbaycanda böyümüşəm, həm də indi Amerikada yaşayıram. Yəni o üç hissənin üçü də mənim içimdədir. Özünüzdə birləşdirirsiniz də, belə deyək, bu qarışıq kimlikləri. Bəlkə də bu müasir, belə deyək də, tendensiyadır ki, insanlar yavaş-yavaş
belə deyək ki, kimlikləri qarışdırırlar özlərində, müxtəlif kimlikləri özlərində birləşdirə bilirlər. Bəlkə də qlobalizasiyanın qismidir. Bəlkə də. Yəni, özünüzü Amerikalı, Azərbaycanlı kimi təqdim eləyə bilərsiniz də, ya da Amerikanı özünüzə vətən saya bilirsiniz artıq. Məncə elədir, elədir. Həm də Vaşingtonda artıq 10 il buradayam, yəni bir sıra dostlarım buradadır, bütün küçələri tanıyıram. Hətta belə maraqlı bir məsələ var idi, 2 il ya artıq 3 ilə yaxındır. Deməli, Trump seçiləndən sonra bütün bu Trump'ı dəstəkləyənlər gəlmişdilər bura, bu inaqurasiyaya. Çox belə, təbii ki, çoxusu belə irkçi, belə öz kəndlərindən gəliblər, ömrülərində belə imigransiyat görməyiblər. Metroda dayanmışam, Smithsonian metro dayanacağında bir dənə qadın yaxınlaşır, belə cənubi aksentlə danışır, görürsən ki, belə də bir kənddən gəlib ömrü boyu mənim kimi adamları görmüyüb. Mənə deyir ki, mən bəs filan yerə getmək istəyirəm, necə gedim? Mən də ona belə yavaş-yavaş başa salıram. Qadın mənə belə baxır, elə bil zooparkda bir meymun görüb, o meymun da danışır da. Baxır ki, yəni bu nə ki ingilis dili bilir, hələn də mənə burada Vaşinqtonu başa salır. Və çox vaxtı kiminləsə tanış olanda mənə deyirlər ki, sən haralısan? Deyirəm, bax, sənə nə var, mən haralıyam? Deyir, yoxa, sən haradasan? Deyirəm, sən özün neçə il Vaşinqtonda yaşayırsan? Deyirlər, nə bilim, 2-3 il. Deyirəm ki, mən burada 10 il yaşayıram. Yaxşı, əslində mən səndən soruşa bilərəm, sən haralısan? Mən görə təbii ki, bəli, Amerika və Vaşinqton mənim identitimin bir hissəsidir. Tamara, minnətdaram verilişimizə qoşulduğunuz üçün. Uğurlar arzulayıram oradakı işlərinizdə. Sizə də çox sağ olun. Həyatınızda. Əziz izləyicilərimiz, sənin orada nə işin var? Verilişinə baxmaq üçün YouTube kanalımıza abunə olmağı unutmayın. Sağ olun.